Əliağa Kürçaylını mən 79-cu ildə tanıdım. Dövlət televiziyasında onun haqqında bir veriliş hazırlanmışdı. Hiss olunurdu ki, səhətində ciddi problemlər var. Və verilişdə daha çox vida verilişiydi. Sonradan hərbi xidmətdə olanda onun vəfat etdiyini eşitdim. Qızı Ülkər Kürçaylı da atasının ölümünə dözməmiş, özünü dənizə ataraq intihar etmişdi. Bu hadisə də mənə çox ağır təsir elədi. Ülkərin ölümü nə qədər ağır olsa da, düşündüm ki, əgər bir insan heç olmasa bir nəfərin bu qədər böyük sevgisini qazana bilibsə, deməli o havayı yaşamayıb. Cəmi 51 il yaşadı Əliağa Kürçaylı. Özündən sonra son dərəcə səmimi şeirlər qoyub getdi. Heç nə istəmirəm, ay dost. Quşların səhər nəğməsini mənə bağışla. O sübh şəfəqinə vurulmuşların bitməz həvəsini mənə bağışla. Görüm yarpaqların üstə şəhidə, sükut nəğmə kimi axsın sinəmə, saflığın nəfəsi səhər mehidə, şəfqətli əlini çəksin çənəmə. Gecə növbəsindən evə qayıdan, o yorğun üzləri ilkin mən görüm. Göylərdən siləndə gümüş aydan, yuxusuz gözləri ilkin mən görüm. Yığım göy üzündən son qaranlığı, yanağa tökülən qara saz kimi, günəşin qızılı hökumranlığı qoyulsun başıma qızıl tac kimi. Kaş ki gözlərimdə gülə dan yeri. Bir ömrə vermərəm bu ani vaxtı. Gecə rəngindədir hələ dan yeri. Ulduzlar oyaqdı. Qəmər oyaqdı. Ulduzlar oyaqdı. Qəmər oyaqdı, gecə rəngindədir hələ dan yeri. Ulduzlar içindən bir ulduz axdı, şəridə bənzədi uzaqdan yeri. Büsbütün çəkilib yuxum gözümdən. Yerimə qord olub, niyə bilmirəm. İndicə otaqdan çıxacağım. Hara gedəcəyəm deyə bilmirəm. Ancaq gedəcəyəm. Dar dalanları, əyri küçələri adlayacağam. Yuxunun qoynunda məst olanları oyaq gözlərimlə odlayacağam. Otlar arasından axan su kimi keçib gedəcəyəm mən gecə yarı, şəhərin bir ulduz oğrusu kimi, əlim uzanacaq göylərə sarı. Orada, yuxarıda sənin pəncərən,
karanlık gözüyle bakacak bana. Böylece çıkıram her gün sefere. Başvurup gecenin garipliğine. Geceni gündüze katıp açaktı. Gezirem. Talihim belki oyana. Eviniz sonuncu dayanacaktı. Benim için yol yoktu. Buradan o yana. Dilim kabar oldu. Gelme demekten. Sen ile zelden bile deceldin. Keçi fırtınadan, kardan, külekten sen yine bu akşam yuxuma geldin. Burada derman etri, xesten alesi, itib bütün renkler, her taraf ağdı. Senin yanakların o dağ lalesi burada dözmeyecek, ağaracaktır. Bura yuxuda da gelme azizim. Görkemi can sıxır, ürək qanadır. Bura yuxuda da gelme azizim. Bura qəmli yerdir. Xəstəxanadır. Gündüzlər bir təhər ovunur yenə. Bilirsən nə çəkir xəstə gecələr. Elə bil göylərdən ağ yağış kimi dərd yağır. Dərdimin üstə gecələr. Görüş arzuluyor. Arzu baldadır. Her addım səsi də onu aldadır. Onun üçün həmişə gözü yoldadır. Həmişə qulağı səsdə gecələr.